efendim, siz uzun müddət ailəsində çalışmışsınız və rəhbərliyə hafta çalışdığınız Mirşahin bəy yeni telekanal açıb realdir. Bu kanalda sizə təklif gəldi mi? Çünki Mirşahin bəy köhnə kadrları yenidən öz ətrafına yığmışdır. Mənə təklif gəlmədi, amma mən heç əslində gözləmirdim də. Çünki Mirşahinin açdığı kanal Real TV. O çox ciddi xəbərlər kanalıdır və xəbərlər kanalı kimi profili xəbərlərdir də. Demək olar ki, ancaq xəbərlərə işləyir və dedim axı ciddi xəbərlər kanalıdır və orada şov xəbərlər yoxdur. Mən də daha çox hər mövzuda yazsam da, hər mövzuda yaza bilsəm də, mən əsasən şov müxbir kimi tanınmışam. Bu səbəbdən də mən düşünürəm ki, Mirşahin ehtiyac görməyib məni öz kanalına dəvət eləsin. Sizcə konkret səbəb budur? Məncə konkret səbəb həm budur, həm də ki, Aynes çox böyük bir kollektiv. Aynesin çox böyük bir kollektivi vardı. Bəlkə də minə yaxın texniki və yaradıcı kollektivlə, işçilərlə bir yerdə təxminən minə yaxın kollektivi vardı. Ona görə də Mirşahin hamını dəvət eləyə bilməzdi. Onun o maddi gücü də çatmazdı hamıya iş versin. Dəyərli dostlarımız, jurnalistlərimiz orada iş alıblar. Mən sevinirəm onlara görə, hamını da təbrik edirəm. Mirşahin də sağ olsun ki, yeni nəsə bir iş yeri yaratdı, onları başına yığdı. Sizcə Real TV aynısının yerini doldura biləcəkmi? Qətiyyən, qətiyyən. Mən heç bu barədə müqayisə eləmirəm aynısla Real TV-ni. Həm də ki, Real TV-dən aynısı gözləyənə də başa düşə bilmirəm. Əvvəla, aynısının yaranma şəraiti və şərtləri tamam başqa idi. Müharibənin qızğın vaxtlarında yaranmışdı. O vaxtlarda müharibə jurnalistikası daha çox yeni yaranırdı. Həm də müharibə jurnalistikası yeni yaranırdı və Aynes onunla gündəm yarada bildi və Aynes Azərbaycanın özündə dövlətin özündə yenilik vardı. Dövlət özü yenidən yaranırdı, yenidən qurulurdu. O dövrlərə təsadüf eləmişdi. Şərait o dövrlər idi və bayaq dediyim kimi şərtlər də tamam başqa idi. İndi biz oturuşmuş bir dövlətin vətəndaşlarıyıq və oturuşmuş bir dövlətdə media qurum yaratmaqla o vaxtki xaos zamanında yaradılan media qurumunu eyni tutmaq olmaz. Son 6-7 ildəki Aynes Real TV ona oxuşa biləcəkmi fəaliyyəti ilə? Yəqin ki, hələ ona oxuşayacaq. Yəqin ki, ona oxuşayacaq. İstiqaməti yoxsa tamaşaçılar da bunu hiss edəcək? Tamaşaçılar əslində son 5-6 ildə hələ aynısı deyir, həmişə irad bildirirdilər ki, bizim istədiklərimizin çoxunu görə bilmirik. Əvvəlki aynısı görə bilmirik. Əvvəlki aynısı görmək istəyirdilər. Amma ki, yenə əvvəlki aynısı görə bilmirdisə tamaşaçı, bu aynısın, təkcə aynısın öz günahı deyildi. Həm də tamaşaçıların, televiziya tamaşaçılarının, cəmiyyətin özünün də bunda bir əli vardı bunda. Düşünürsünüz ki, aynısı bağlanmamışa 2-3 il qalmış, artıq xalqın yanında deyildi. Tam demək olmaz, amma nisbətən uzaqlaşmışdı. Aynis əslində xalqın yanında deyildi demək olmaz. Aynis həmişə dövlətin yanında olub, dövlətçilik maraqlarını qoruyub. Xalqın yanında olub, çünki biraz uzaqlaşa bilər, amma xalqın yanında idi. Mən Aynisdə işlədiyim vaxtlarda, əgər xalqın yanında deyilsə, xalq adicə JEK müdüründən, nazirdən, qonşusundan, ərindən, oğlundan şikayət edən aynısı üst tuturdu. Əgər xalqın yanında deyildisə, heç kim aynısı şikayət eləməzdi. Eləməzdi və aynısının poç qutusu vardı. Orada olan şikayət məktublarını siz görsəniz, hər gün yüzlərlə şikayət məktubları gəlirdi. Müxtəlif qurumlarda və yenə də deyirəm, ailə üzvlərindən insanlar aynısı şikayət edirdi. Aynısı həmişə xalqın yanındır. Düzdür, bir nisbətən uzaqlaşmışdı son illər. O da obyektiv səbəbləri var idi buna. Obyektiv səbəbləri var idi. Bilsiniz, aynısı, reaktivini aynısı ilə müqayisə eləmək həm də nəyə görə düzgün olmazdı? Çünki aynısı üçbaşlı əjdaha idarə edirdi. Vahid Seyfullah Mustafayev qardaşları və Mirşahin. Mən Mayıs Məmmədovu
onu da adını çəkə bilərəm, amma ki rəhbər olaraq üç əjdaha jurnalisti mən adını qeyd edirəm. O əjdahaların ikisi yoxdur. O üç başlı əjdahalardan ikisinin başı kəsilib, iki baş kəsilib və qalıb Mirşahin. Mirşahin tək hər halda üç nəfərin gördüyü, aynisini gördüyü işi tək realda görə bilməz. Təşəkkür edirəm.